Allah bizə demək istəyir ki, nəzərə alsaq ki, sevməyə əmr etməyə olmur. Burada deməli Allah bizə demək istəyir ki, siz bu əhl-i bayti sevməlisiniz və və çox mühüm məsələlərdən biridir. Bax biz Şiələrə mən də, siz də. Biz nə etməliyik? Əhl-i bayti sevən, yəni bu bizim üçün bir test olmalıdır. Əlbəttə bu gün dərsimizdə olur, daha çox danışacağam amma, amma əməli yeri gəlmişkəndə bu bir dəfə də burada deyim. Ənəbiyt məhəbbəti bizim üçün test olmalıdı. Yəni bizim Əhlibeytə məhəbbətimiz nə qədərdir? Sən demə bu Allah yanında bəndəliyin meyarıdır. Bəndəliyin meyarıdır. Çox qərbidir. Görürsüz dinin e, Əhlibeyt mövzusundan sonra bütün din sizin üçün açılacaq. Puzzle'lar açılacaq. Allah hamd olsun. Keçən dəfə dedim. Qiyamət barəsində, yəni məad, qiyamət barəsində, axirət barəsində oxuduqsa Orda başa düşəcəksiniz ki, ya yəni, imaməti keçmədə məhdədə keçsəydik biz. Belə məhdəd sizə qərbə gələcəydi, nə deməkdir. Amma imaməti keçəndən sonra biz məhdədə keçəndə görəcəksiniz ki, həyat nə deməyəb. Eləcə də peyğəmbərin imanlar barəsində ilahi hey, dediyi sözdə. Məsələn, keçən dəfələrdə bir ayə, bir hədis də var. Bu elə onu sizə deyib, mən onu dərslərdə keçmirəm, amma əqəid alimləri ə imamət bölmələrində əqaid elminin imamət bölməsində bu, bu hədisi də ə, nəzərə gətirirlər, yəni qeyd edirlər. Bax o hədis budur ki, yalmuddar, yaunmuddar hədisidir. Deməli alimlər bilirsiniz də peyğəmbər peyğəmbərliyə seçiləndən sonra bir müddət gizli təbliğat apardı. Öz ətrafını yığdı, elan elədi 5 nəfər, 10 nəfərlə. Öz ətrafını yığdı, özünə arxa dayaq tapdı. Ondan sonra başladı təbliğata. Birdən birə başlamadı. O Çepeyramlara əmr gəldi ki, peyğəmbər başla. Birinci budur ki, öz qoxumlarını qorxu. Birinci öz qoxumlarından başlasın. Deməli, o yalmuddar məsələsində nə baş verdi? Bax, biləsiz. Peyğəmbər desətə seçiləndən sonra, peyğəmbərlər seçiləndən sonra dedi ki, e, yəni gözlədi bir müddət. Ətrafla, ətraf yerdə özünə sonra alıb nə Allaha əmr elədi ki, başla. Təbliğata başla. Birincisi bu idi ki, qohumlarını qorxuq. Yəni birinci onlardan başladı. Əl-əh. Deyiləmlər qohumlarını yığdır. Eşitmisiniz də o tarixdə o hadisəni ki, birinci dəfə Əbununəhəb orada idi. Əbununəhəb Peyğəmbərin əmsisi idi. Orada yığıldılar bütün qohumları yığdı ora. Dedi ki, "Vəstim mənim Peyğəmbərim, mən belə." Onlar Əbuləhəb məclisi dağıtdı. Məclisə belə qarışıqlıq gətirdi. O gündə Peyğəmbər birinci gün məclisi özü dağıtdılar. Sonra bir müddətdən sonra bir də Həmən də tay ondu Əbül Əhbdən başqa sonra yenə də öz peyğəmbərliyini elan edir. Orda çox hadisə. Eşdinisə bunu təbrik edirəm, amma belə imamət dərsinin sözüdür də. Burada bir o puzzle məsələsinə görə deyirəm ki, e, nə baş verirdi? Peyğəmbər gəldi orda dedi ki, kim mənim kim mənim e, imamın nüvvetimi qəbul eləyər? Bax bu, bu, bu hamısının dedi, mən beləyəm, Allah belə idi məni elçi göndərdi. Bəli, də orada başladı danışma. Mən onlar danışma istəmirəm. Sonra dedi ki, kim mənim imamətini, mənim nübüvvətimi qəbul edir? Hələ hələ hamı şokdadır. Bu dərbə bir hadisədir. Hamı şokdadır və hamı deyəndə Əli (ə.s.) əlini qaldırdı. Peyğəmbər burdu ki, "Yəli, bildim." Sonra 3 dəfə belə deyəndə hər dəfəsində Hz. Əli (ə.s.) əlin qaldırdı və hələ başqaları fikirləşir. Hələ başqaları fikirləşir. Peyğəmbər dedi ki, "Yəli, sən məndən sonra mənim canişimcən." Sayam məndən sonra mənim carişimsəm. Yadınızdadırsa bir dəfə də bunu demişdim, ne? belə qısa burada demişdim sizə, yadımdadır. Orda bir alim var dedi, dedi, ki bu hədis həm gülməli hədisdir, həm ağlamalı hədisdir. Gülməli hədisdə o cəhətdən gülməli ki, yəni ey pığım bə. Heç sənin özünü qəbul etməyiblər. Heç et sənin özünü hələ e, cəmiat qəbul etməyibsən, deyəsən ki məndən sonra 50-dir. Ağlamalı tərəfdə budur ki, Iı, bu əmrə bu göstərişə əməl etməkdir. O alim belə deyirdi ki, yəni mənim üçün bu ıı, qəribə bir hədisdir. Və maraqlı tərəfi budur əzizlə. Maraqlı tərəfi budur ki, peyğəmbər hələ özü nübüvvətə seçildiyini insanlara çatdırmamış Əli'dən danışıq. Vilayətdən danışır. Bu ya 1-dir ya 3-dür. Məlum nəzəriyyəm ki var. 1 və 3 nəzərəsi. Yəni 1 və 3 ikisi də formada bir-birinə oxşuyur. 2 e, isə fərqlidir də, 2 normaldır. Hamil elər, yəni e, ədəbə, fula, ərcan belə sözlərlə o 2-dir. 1-lə 3 formada bir-birinə fərqlənir, məzmununda isə 1 pisniyyətdir, pisniçdir, aldatmaqdır, manevrdir vəsaitdir. 3 isə əksinə daha artıq Ə, məhrəmiyyətdir, daha artıq ciddiyyətdir, sözün həqiqi məhnasıdır və mə belə indi bunları müxtəlif stansiyalarda müxtəlif sözlərlə izah etmək olar. Amma burada nə baş verdi? Ya ya, ya məsəl 1-ə salsaq belə deyəcək. 1dizə Peyğəmbər (s.c.) öz əmisi oğlu Əliyini o işinə görə dəyərləndirdi. Dedi: "Ya Əli, sən ki burada məni tək qoymadın. Durduğun bilincə bu işi gördün. Mən də əvəzliyirəm səni." Ay cama xəbəriniz olsun, bax bu kişini mən ə, özümdən sonra ə, yəni canışın təyin edirəm. Belə idi, bax, bu bir. Əgər belə idisə, onda bu din biz təşəbbüskə din idi. Bu din nə bilim antoloji həqiqəti olmayan bir dindi, praqmatik olmayan bir dindi. Peyğəmbər hisslərinə qapılan bir peyğəmbərdi. Yəni nə? Yəni Əyy, e, ey e, e, Peyram bə, biraz səbirli ol. Gələcək bəlkə həzrətəli özünü doğru tutmayacaq. Sən bu gündən niyə onu təyin elədin? Bu sənin öz şəxsi təşkilatın deyil ki, bu sənin öz şəxsi Nəuzu billah, hə nə bilim, bir zavodun deyil ki, desəsən nə olacaq, olacaq. Mənim deyil. Mən indən sonra bax bu kişi ki, bu yerdə məni tək qoymadı, mən də onu təyin elədim. Belə birdən götürsək belə olar. Amma üç budur ki, üç budur ki, yəni formaya baxmayın. Formada belə görsən mənə baxmayın. Əslində peyğəmbər peyğəmbər demək istəyirdi ki, mən sizə həqiqətdən xəbər verirəm. Əslində deməyə də bilərdim, amma belə yarandım, deyirəm. Belə yarandım, deyirəm. Amma heyranlar zihinləri düzəldirdi də, hər yerdə deyildi. Görsən bizim içində nə qədər qlobal bir hadisədir, deyir peyğəmbərin peyğəmbərliyini hələ ə e, cəmaat qəbul etmiş Həzrətənin vilayətindən dair. Çox qəribədir. Görürsüz, bax bu antoloji izahlar və bu məsələlərin gündəmdə olması bizim üçün puzzleları qoyur yerdə. O cürdə hər yerdə əhl-i bayt, əhl-i bayt deyəndə Şiələr təcrübə keçisini adlandırılacaq, təsir keçdiyini, sevdiklərini, nə bilim o dəyərlə gündəmdə gətirələr. Bilirsiniz, hər vaxtı dindən danışılanda, məsələn, Sizə bir söz deyim, inanın ki bu məsələ, inanın ki nəyin ki əhlisindən tərəfində, hətta Şiələrin özlərindədir. İmamətin ontoloji təkvininin həqiqətindən xəbərsiz olan Şiələr də bu məsələni həmişə qıldan da saxdırırlar. Təkvinin həqiqəti, yəni təşri, bax biz keçmişdikdə indi bunu bir dəfə də izah edək. İmamların təkmini və təşriisi budur ki, həkiməni imamət və təşriiyi imamət Təkcəni imamət budur ki, o birinci təşrikdən də. Təşrihi imamət budur ki, imamlar Allahın hürdzətidir, nümayəndəsidir. Bəziləri, keçən evdə dediyim kimi, bəzələri həm əhlüsünnət, elə bilirlər ki, şiyələr təşrihi imamətin üçün davə eləyirlər, təkcə. Və davə eləyirlər, yəni bunun arxasında dirlər. Və bizim şiyələrimiz, əziz dostlarımızdan da Çoxu elə başa düşür ki, şiəilik yəni imamətin təkcili tərəfini qəbul edir. Amma əslində belədir, təkcili imamət məsələnin bir hissəsidir. Təkcili imamət bilirsiz nə üçündir? Biz düzgün informasiya alaq ki, Allah necədir, qiyamət necədir, namaz necədir, oruc necədir. Çünki belə olmasa, belə olmasa biz düzgün ritualları yerin yetirməsək nəzərə alsaq ki ibadətlərin də təsiri ontolojidir, onda biz istədiyimiz nəticəni ala biləcəyik. Ona görə də bu zərurətdir, amma məsələnin ibtidai mərhələsidir. Məsələni ilk mərhələsidir. Məsələnin yarısıdır. Əsas məsələ onların ontolojidir. Bu günəm elə dərsimiz bu olacaq də, təqribən. Ona görə də bax bunu demək istəyirəm. Bəzə bax bayaqçı sözüm yarımçıq qaldı, burada bunu elə bir ki mərkəzdə dedim sizə. Aşiya dedinizsə indi keçirək davam edirəm. Bənzi sünni qardaşlar, yəni əhlüsünnətdən olanlar. Eləcə də şiiələrin içində olanlar. Hər vaxtdır insanlar ki, bir şiiə ruhaniisi Əhləbeytdən danışır. Bax görsən burada da Əhləbeytdən danışır, orada da Əhləbeytdən danışır, burada da Əhləbeytdən danışır. Belə danışın, xoy görsə deyərsən ki, sən ona desəsən ki, bu şiiə ruhaniisi niyə ancaq Əhləbeytdən danışır? Niyə pis, nə oxda pisizəhli bəytdən danışır. Bəlkə də o da deyər ki, şiətdə şiyədi sevgisi onu vaadar eləyir. Sevgisi onu vaadar eləyir. Bax, bu pis sözdür. Niyə pis sözdür? Əslində zahirən pis deyil, e? yəni elə bu da var. Amma təkcə bu cəhətdən olsa, onda onda təəssüf keçliklər doğan bir təbliğat olur, Əhlibeytdən danışmaq olur. Halbuki doğrudan da məarifətli bir ruhani, doğrudan da həqiqətlərdən xəbərdar olan bir ruhani elə hey çox yerdi. İndi demirəm pəri. Çox yerdi Əhlibeytdən danışılsa, bu onun təsəvvüründən, bu onun sevgisindən deyil. Bu ola görədir ki, dinin, dini bir həqiqət formasında təsəvvür eləsək, o parçalanmış şəkildə bizlərə çatır. O parçaların şəkilləri puzzle deyillər də, bilirsiniz, o puzzle oyunudakı var, belə kəsiş şəkildə olan, şəkli birləşdirirəm, puzzle-ları birləşdirsəm, düzəli. Bax. Əhləbeyt barəsində təkvinini həqiqətən xəbərdar olan dinin müxtəlif yerlərində bir məhlədə əhləbeytdən danışmaq Əhl-i baytə aid olan mərifət o puzzle-ları doldurur yerə. Yəni nə? Yəni sən başa düşəndə hər nə niyə peyğəmbər indi bildim, hazır yerinə qoymaq bu deməkdir. Də. İndi bildim niyə peyğəmbər o vaxtı belə deyib. Mən elə bilirdim ki, peyğəmbər Ya'murlar hadisəsində, yəni qoxunların çağıranda ona görə deyirmiş ki, yəni əli məri dar günündə qəbul elərdi mən də onu belə amma indi başa düşürük ki, indi yavaş-yavaş başa düşürük. Ki, belə deyil. Belə deyib, bəftə haraja desə, məsəl indi məadəfəndə görəcəsən. Məadən hansı dairəcəyənə gedirsən, görsən ki, əhləbeyt olur. Hansı axirətə, məadə qiyamətə aid ayəni tilavət etsən, əhləbeyt deyici təfsiri bizik. O qədər deyirlər ki, inanınca insan şəkildə düşür. İnanınca insan şəkildə düşür ki, bu sözləri, bu təfsirlər artıq zəyifdir. Çünki də siz nə oldu bu qiyamətdə əl ən əlbəttəndən başqa bir kəsi yoxdur. İnanan cəbap elə olur. Ona görə də ona deyir də, ya biz şəkkə düşürük və yaxşı indi siz deyirsiniz ki, sizin içinizdə müktərim, əziz şairlərdən Eləsvar 10 il, 20-nin şairini mənə burada yaza bilək ki, ustad, bilanın ki heç vaxt şəkkə düşməmişəm. Amma etiraf edirəm ki, elmim də olmur. Bilirsə, elmim olmub, şəkkirdə düşməmisə, bu məsələnin fərqində olmamısan. Bu bilirsə Yəni biz şiyəyik deyə, demək də biz öz məzhəbimizi, insan öz məzsəbini, insan öz tənsibi çəkdiği hər şey, hər şeyi keç va sual altına aparmır. Onun içindən gəlmir. Nə nə demək istəsən, yəni mən durum Həzrət Əliyini, Əhləbeyti mən sual altına aparıb, bu hədisləri sual altına aparır, insanın içindən gəlmir. Yaxşı, insanın içindən gəlmir. Ona görə də biz dünənə qədər, ona görə biz fərqində oluruq ki, yəni öz məzhəbimizə aid olan kitablarda nəql olmuş hədisləri məsəl altına aparır. Yox. Amma mən səni düşündürsə, nə oldu ay qardaş? Bu mə məaddən hər yerdən əhliyyət çıxdı. Bu nədir? Nə nə sözü var? Deyir ki, əlbəttə deyir ki, bu bizi demək istəyir. Allah burada bizi demək istəyir. Dabbatül Əli bizi demək istəyir. Nə bilim ə, o Ərəfətdəki yuxarıda olub baxanlar biz di biz necə bilm Allahın vəd çində aradan gedir bütün qiyam surda sulcanlıqda hər kəs aradan Allah təala buyurur ki hər kəs aradan gedəcək Allahın vəd çində olanlardan başqa əhləbeyt dey bizi nə var havu əhləbeyt dey bizi nə oldu bu nə təfsiridir ayşiyələr bunu ni bu qədər təfsir edirsiniz bu qədər təsir keçliyırlar yeni var bax belə gülünsüyüb biz barəsində şia bar, şia nəqdəsi barəsində belə ə, ironik bir təbəssümlər etsinlər. Amma amma bu dərslərdən sonra biz yəqinə çatırıq. Yəqinə çatdıq ki, hər şey bu altındadır. Yəni Əhləbeyt bir həqiqətdir, bir fenomendir. Nəinki yəni təxriyi informasiya çatdırandır. Belədir. Peygəmbərlərimiz də belədir ha. Zətə Muhammed (əleyhissalam) də budur. İndi bu dünyəmirə ola aid olan bəzi tərəflərdən də danışaq. Peygəmbərlər də, imamlar da təkcə Allahın hüccəti deyillər əhcə Allahın sözünü çatdıranlar değillər. Özləri bir həqiqətdirlər. Onlar deyir burucu bizisən. İndi bu gün hədis oxuyacandım. Peyğəmbər buyurdu ki, məni sevməyənə qədər mömin deyilsiniz. Məni və əhl-i beytimi sevməyənə qədər mömin deyilsiniz, ya Rasulullah. Sən din gətirənsən, sən dindən danışarsan, əhl-i beytində sənin yolunu davam elətdirir. Biz də gəldik də Qəbul elədik. Ki, siz bizə informasiyalar deyiz, biz də mə. Bu dəfə öz məhəbbətini, sənə fikrimizi sənə görülənməsi, nə deməkdir bu, anlamı nədir? Sorğudam. Görürsünüz, mən özüm sizdə sual yaradıram, hə? E? Sual yadı. Bunun anlamı nədir? Bu təsubç çeşitlikdir, bu diktaturadır, bu özlə. Tə... Bu nədir? Bunun altında nə yatır? Hə, e, bax bu dərslərdən sonra təkvinini və antoloji gözlərimizi yadıımıza saxlayırıq. HB-ni və onkologik həqiqətlərə varid olandan sonra biz başa düşürük ki, deməli, bunlar bu kəslər təkcə Allahın hüccətləri deyilmişlər. Yəni təkcə təfsiriyyi hüquqları yoxdur. Təfsiri yəni elə şəriət deməkdir, də? yəni təkcə bizə şəriət gətirməyiblər. Yəni təkcə informasiya verən deyillər. Onların özləri bir həqiqətdir. Mən keçərləfərlərdə də deyirdim, indi bu dərslərdə də deyəcəyik. Biz əgər irfan yolunda səyr eləsək, Allah tərəf getməyə. Allaha tərəf gedəndə Allaha gedən yolun üstündə Əhl-i Beyti görəcəyik. O Əhl-i Beyt yolun əvvəlində bizə xəritə vermişdi. Bax, belə gedərsiz, belə gedərsiz. Biz də onlara Təşəkkür eləmişdik, dinlədicilər sağ olun. Allah razı olsun. Bizə Allah tərəf gündəzdiz. Gedirəm, gedirəm, çoxlu yollar qət elirəm, Allaha çata-çatdı bir də görürəm ki, onlar yerə burdadır. Deyirəm, siz burada nə işiniz var? Siz orada deyib, biz həm yol göstərənik, həm də özümüz də bir həqiqət yox Allahdan ayrılmaz bir həqiqətik. Bəzilər bunu belə təfsir edirlər ki, onlar da Allah tərəf gediblər, bizdən qabaqdadılar. <laughs> Amma bir dənə sözü demək istəyirəm və deyəcəm də nə onlar olar. Nə onlar olar. O da budur ki, onlar əslində bu dünyaya gəlib yol qət eləmirlər. Onlar yol qət olunmuş və onlar həqiqətin bir parçasıdılar. Bu dünyaya cərfə insanları aparsınlar. Onda həzrət Əli s.a.v. bilir ki, bizim bu dünyəyə icazəmiz yox idi. Biz bu dünyanı l adamlar da deyilik. İnsanların hidayət üçün biz gəlmiş Sən deyə bilərsən ki, insanların hidayətçisi bu qədər mühümdür. Məsələ deyin, heç onlar gəldilər, heç onlar gəldilər, hələ də insanların çoxu başa düşmür. Onlar kimi qızıl insanlar, çamil insanlar, çamil əxlaq nümunələri, çamil elm nümunələri, çamil mənəfət nümunələri, tarixdə bir dənə problem olmayan kəslərə Hələ də insanlar yalıqlaşa bilmir, hələ də insanlar sürülçlənə bilmir, hələ də insanlar onların barəsində görəsən təvəssür edə bilməyə. Görəs bu şeylərdə dəsə gör ondan aşağı olsaydılar olar. Diqqətli. Sən mənə deyə bilərdin ki, müəllim, o hadis doğuran düzdür. Boradan beləcə həzrət Ali buyurdu ki, bizim dünyaya ehtiyacımız yoxdur və dünyaya alca və biz dünyanın adamları da deyilik. Vacib məsələ tapıb mənbəsi nədir? amma gəlmişi ki, sizləri hidayət eləyək. Sən desən ki, "Doğrudan belədir." Bəs biz dünənə qədər elə belədir ki, imamlar da gəlib, insanlar da gəlib. Elə imam da insandır da. Sonra onlar əməl eliblər insanlardan daha çox, gediblər daha uca məqama. Bizə də de deyirlər ki, "Biz getdik, siz də gəli." Belədir. Vallah belə deyil. deyil. İllah belə deyil. Onlar biz olmasaydı gəlməyəcəydilər. Onlar başqa həqiqətlər. Görürsünüz? Bəqərə 37-dəki təfsiri deyir ki, adamə dedi ki, bulara and ver. Adam birinci varlıqdı, insan varlıq, yəni insandır. Amma onların həqiqəti ordadır. Görürsüz? Elə deyil. Ona görə də bəs burdakı üst iladımız. Burada bəs belə olma, belə deyim ki, onlar gəlməsəydi nə olacaqdı? Bizimiz yenə gedərdi, ara gedərdi. O cürə insanlar gəlib sənə xidmət üçün hər nə etdilər, hələ də sən hidayət olamırsan, mən eee insanlığı deyirəm. O insanlığı deyirəm. Siz siz maşallah ki şiyəsiz. Siz elə Əhləbeytə, Əkəlinə yaxşısınız. Maşallah olsun. Sizin çoxunuzu mən tanıyıram. Kərbəladan ötür ürəyiniz gedir. Nə bilim, ziyarətlərdən ötür ürəyiniz gedir. Əhləbeyt dəstərindən belənin ürəyiniz gedir. Siz elə tapmısınız. Sizə aid deyil. O cəstlərə aid etdi ki, onlar əhl-i baytın varlığından qəfilətdədir. İstər öz zamanlarında, istə də indiki zamandan. George Jordan idi ki, deyildi ki, and olsun Allah'a, o xristiyan bir alim. Bilirsiniz də o kitabı da var, hətta Azərbaycan dilinə tərcümə olunub. O deyirdi ki, Həzrət Əli indi gəlsəydi, insanlıq onu başa düşərdi. Deyir Allah ağd olsun, əgər Həzrət Əli yenə də gəlsə İraqda Kufədə deyə əzəzələ səlm oldu da axı orada minbərində xütbə elməyə başlasa Allahı aldı olsun ki, dünyanın ən bəkbək -bək gedən alimləri gidirib onun dizinin dibində oturub, diz üstündə olaqula asarlar. Çünki bədəvə ərab onun başa düşmədi. Bədəvə ərab onun qadrını bilmədi. Görürsünüz? Yəni insallığa onlar nümunə gəlib. Bu cür insan. Və o kəslərdir ki, Quran onları tərifli. Quran yəlaq Allah tərifliyir onları beləsinə baxıb insal idayət ola bilər, nicat tapa bilər. İndi burada deyəcək, "Əyyatullahul Əkbər" dilər. Əyyatullahun Əkbərin mənası budur ki, Allahın ən böyük nişanəsi. Allahın ən böyük nişanəsidirlər. Niyə belə deyilib? Qoy bunu da deyim. Əlbəttə bunlar dərsimiz içindədir. Bugünkü dərsimizdir bunlar. Allah şəhliqdəcə dərs danışmaqda istəmir, deməylər. İslində başqa məsələ var, ona fikrinizi aparmasına bax. Əzizlər, siz şiyəsiz deyə və şiyə ətraflısınız deyə sizlər heç vaxt şiyəyə, şiyənin xüsusan əhliyyət barəsində olan, məsələn, hədislərin çoxluğu, məsələ Yaumuddar kimi qərib hədisləri heç özünün peyğəmbərliyini qəbul etmirlər həzrətlərin muamətindən danışır. Nə bilimdə hər yerdə, məsələn, qəramətin ayrı bu şiirləri oxuyanda ya özünüz də artıq fərqində olacaqsınız, ya da başqaları sizə bunu sual edəcəklər. Siz artıq elm tələbəsizsiz deyə, siz bu cavabı bilməlisiniz. Ən azı budur özünüz qəlbiniz titrəməsin. Doğrudan elə bir bu şiəliyin ə, hədislərində sanki bir təsirçilik yanır. Bu din Allahdan çox elə bir Əhləbeytə aiddir. Amma biz başa düşəcəyik ki, əhl-i bayt Allaha tərəf, Allahın babullahdır da. Babullah nədir? Qapını açırsan ki, içəri daxil olasaq. Babullah budur ki, birinci qapi ilə rastlaşacaqsan. Babullahın mənası nədir? Yəni biz babullahıq. O əvvəlkə dərslərdə də oxudum bunu sizə mə. Biz Allah qapılarıyıq. Nə deməkdir? Yəni Allahla tanış olmaq istəyənlər bizdə keçəcəklər. Birinci bizi görəcəklər, ondan sonra Allahı varid olacaqlar. Allahan Allah danışın yol budur. Bəzilər deyirlər ki, heç Allahdan danışmırlar, kişiyələr. Əzizim, Allahdan niyə danış? Əvvəla niyə danışmır? İkincisi də ki, Allahdan danışmaq informasiyadır. Hüsulidir. Allahdan danış usuli ki hədəf nədir? Bəs praktiki nə edəcəksə əhl-i beytin qaras edəcəksiz. Bax Allahım dost yol budur. Kişiyə nəqdəsi budur. Üsulü Allahçı var, allıya bilmirik. Əhl-i beytə tərəf gedəcəksən. Əhl-i beytə çatdınsa Allah'a çatdı. Nizat cəmişi deyil, cəmi deyillə əhl-i beytin cəmisində səlsəsə o sələf aparat. Mən deyirəm ki, bəzi ancdılar ocaqdan görəcəksiz. Çip nizət çatısaz aparat. Nizig aparat. O cürdə də vallahi Allah kənarda qalmayır. Allah halında olsun qalır. Əgər Əhl-i Beyt Allah'a çatdırlasaydı Əhl-i Beytə inərdi. Bizim hədəfimiz Allahdır. Biz müvəhhidiyik, biz təvhidçi. Peyğəmbərin özü də e, böyük bir məqam sahibidir. Ona görə də peyğəmbərin özünə də Əhl-əbeytə gedəcəksən. Əl-əbeytin də içində ən birincisi İmam Hüseynindir. Cəmisinə minəcəksən. Niyə İmam Hüseyn? Niyə Həzrət Əli yox? Nə bilmirsən? Niyə İmam Kazimi yox? Çünki o daha çox dərinliyə düşüb. O daha çox sahilə yaxınlaşıb. Biz də daha çox sahilə yaxınlaşıb. Biz də məcburuq ki, sahilə ən yaxın olana minəy, bizi o aparsın çatdırsın Peyğəmbər. Peyğəmbər də bizi aparsın, çatdırsın anəmlərin Allahına. Yaxşı. Ona görə də Babullah bit burcu 1-ci bulla. Bizə deyiblər ki, bax sizə bir də nə söyləyirəm, sizə bir söz deyirəm. Məsələn, siz xarici dedisiniz, tanımırsınız. Məsələn, ilk dəfə gedirsiniz məsələn, Mədiniyə. Allah hamınıza qismət eləsin Mədinənə və digər e, müqəddəs şəxslərin olduğu yerlər. Siz gedirsiz ora, nə dey bilirsiz? Nə də ki yer, yer tanıyırsınız. Diqqət eləyin, bu sözümə diqqət eləyin. Bu vaxt bir nəfər deyir ki, mən səni, mən səni, desə ki, Mədinəyə getmək istəyirəm. Elə danışdıqdan o ürəyi dedi ki, mən səni Mədinə Peyğəmbər üçün, Peyğəmbəri çox sevsənsə, məsəl Peyğəmbərə qoşduracağam. Peyğəmbərin qəbrini ziyarət eləyəcəksiz. Doğrudan mənim maddi sərin hər şeyini mən həll eləyəcəm. Hər şeyini mən həll eləyəcəm. Səni göndərəcəm Mədinədə Peyğəmbər ziyarət elib gələcəksə. Get pasportunu götür gəl. Deyirsən ki, Siz də gedirsiniz, yox. Başqa adamlar da gedə bilər məndən yox. Sən özün tək. Amma mən nə dil bilmirəm, nə yer tələmürəm. Heçsə, deyirsən, tələsmə. Məsələ bir bələdçi qoşacaq. İndi sən aeroportdasan, səni yola salır bu adam ordada da sən tək sənsə, bu adam səni yola salır, sənə bir dənə həmin bələdçinin nömrəsini verir. Və həmin bələdçinin məsələn şəklini göstərir. Məsələn deyim, heç bu da olmur. Bir dənə nömrəsini verir. Sən ona deyirsən ki, "Nəsə deməzsiz ha? Sən və mən də demərik, ağlsız deyilik, bizim məntiqimiz var." Ağlsız deyilik, amma təsəvvür eləyin ki, ancaq Əhli Beyt-dən danışırsınız deyənlər sanki bu məntiqi qullanıb. Nə məntiq? Biz ona deyirik ki, "Ay qardaş, qurban olum sənə, mənə bu qədər əziyyət çəkirsə. Amma diyan, sən mənə peyğəmbərə gedəcək heç bir şeydən danışmadın. Deyil. Sən mənə bir də nə bələdçinin nömrəsini verdin. Mən neyinirəm bələdçini? Bəs mən peyğəmbəri istəyirəm. Mənə bələdçi lazımdır. Sən indi mi bələdçini dəver, bəs peyğəmbərdən heç nə verməsən axı mən necə gedəcəm ora? Bələdçini bildim, aeroportdan düşən kimi qarşılayacaq məni o. Oğlu bildim. Bu yaxşı, amma bəs peyğəmbər? O da deyir ki, "Əzizim, dayan da sənə, səni peyğəmbər bu götürəcək də. Səni peyğəmlərə bu götürəcək. Sən bələdçiyə çat qurtar. Hər şey o həll edir necə? Mən səni bələdçiyə çatdırmağa qədərincə sənə kömək eləsəm O məsəl özü bilir. Ona görə də məni burada suçlama ki, mən Peyğəmbərə gedən küçənin adını demədin, mən Peyğəmbərin qəbrinin yerini demədin, sənin dil problemi, sənə dil öyrətmədin, sənin əlinə bir tərcümə kitabçası vermədin. Bir dənə yeganə işim səni bələdçiyə çatdırmaq oldu. Buna görə məni suçlama, əzizim. Hər şey elə budur. Bu sənə nə lazımdır, şey əziz? Hamınız razısınız, dəyərlilər. İradəniz varsa deyin. Əlbəttə ki, iradınız olur. Bu məntiqdir və elə hər birimiz də bunu eləyirik. Biz Mədinə olmasın, xarici gedəndə elə belə işlər görürük. Bizi gəlir bələdci götürür, özü aparır, elə idi. Bu təbiidir, təbiidir. Bəs necə olur ki, din məsələsində sən dini ona görə deyirsən ki, Allaha çatasan, düzdür? Hədəf budur, bəli. İndi səni Əhli Beytə, bələdciyə tərəf aparırlar, cəmiyyətə tərəf aparır desə, ay bərdər, cəmi nədir, Əhli Beyt nədir? Bəli, Allahdan darışın, Allahdan. Mən Allahı istəyirəm. Istəyir. Allah istəyirsə, Allah həqq qoxdur. Biz də sənavarı yolunu göstəririk. Çox yaxşı müqayisədir bu. Yeri var, məni deyirlər ki, ay müəllim biz deyirik görək biraz Allahdan danış. Əvvəla Allahın da olsun, Allahdan danışaq. Amma Allahdan danışmağın üsulu də axı. Nə gəlir Allahdan üsulu danışaq? Mən hər dəfə Allahdan danışıram, danışmalı olduğum üçün Allahdan danışıram ki, hədəf bəlli dənsin də Hər dəfə danışanda görürələr ki, bir məsələnə, məsələ. Bir mələk qulağıma pıçıldayır ki, ya ən yəhəlləzinə əmənü, əminə billah. Məsələ, ya mələk pıçıldayır, ilahi gözlünün qabında Allahın o sözü təşərrərlər. Ey dildə iman gətirənlər, qəlbdə iman gətirir. Yəni ey məni resulü olaraq elə hey Allahdan danışanlar, Allahın həqiqətinə çatın, necə çata? praktiki yolla. Yol. İndi, indi elə bir peyğəmbər deyir ki, gəl də məlim ziyarətimə. Gəl məlim ziyarətimə. Sonra səni bir nəfərə qoşur. Deyir sən yararsan məni özünə götür, özünə bu gətirəcək, de məni bu bu gətirəcək. Praktikası ehliyyətdən keçirir. Onda da gəldik ki, sev. Heç Allah mən xatırlamıram Quranda belə bir ayə var ki, Allahı sevin, Allahı sevmək sizə vacib oldu xatırlamıram. Xatırlamıram. Ləz varsa da dey, yoxdur. Çox ki məcəzi yoxdur. Özüm belə yelləyirəm ki, bildəl olmuş olsa da belə çox ciddi şəkildə demeyim. Lap var. Varsa da niyə bu qədər aktual deyil? Amma bu ayə Şura 23 çox haqqdualdır. "Ulla esəlukum əcrən inləlməvəddətə fil qurbə." Məhəbbət istəyirəm. İlahi, özünə məhəbbətini istəmirsən? özünə məhəbbətini ya aktual deyil. Çünki özüm hədəfəm. Mənə məhəbbət yolla əməllərlə gəlib mənə çatacaqsınız. Görürsüz? Ona görə Əhləbeytin məhəbbətini vacib eləyir. Belə. Ona görə Əhləbeytin məhəbbətini bizə vacib eləyir ki onlarla gedir. O gündə biz onlara qarşı çox diqqətli olmalıyıq. Onlara yaxınlaşmalıyıq, çünki açıq-açıq açı deyirlər ki, biz Allah qapısıyıq. Əhli Beyt barəsində çox danışılmasının səbəbi praktikliyidir, ona görə. Sizə bir dənə söz deyim, siz bir ruhani görsəsiz ki, ancaq Allahdan danışır. Siz bunu qəbul edin. Birincisə Allahdan danışırsa, amma nə qədər mənə ki suldan danışacaqsa, nə qədər mənə hədəfdən danışacaqsa. Mənə hədəfə gedən yoldan danış. Yaxşı, mənə hələfə gedən yoldan danış. Bir kəs də ancaq əhliyyətdən danışsa, fırda demək lazımdır ki, bir deyən görə hədəf nədir, bu ancaq əhliyyətdir, yəni nə? O gündür o kəs yaxşıdır ki, həm hədəfi xatırladır, amma daha çox hədəfə gedən yollardan danışır. Əgər bir kəs doğrudan da xəbərdardsa, Əhl-i Beytən danışırsa, bu kəsə deyincə bu, yəni bu düzgün danışır, bu yaxşı danışır. Niyə? Çünki Əhl-i Beyt, yəni hədəfdən sonra ümumiyyətlə hədəf, hədəf birinci idi, amma praktikada praktikadə nə baş verir? Praktikası gərək Əhl-i Beyt olsun. Əhl-i Beyt. Ona görə yenə deyirəm, bağışlayın bu təklirimə görə. Bilirsiz, mən həmişə Allah şahiddir ki, həmişə demişəm. Əqadat dərslərimdə də əqəid deyəndə yəni tovhid dərslərimdə də, imamatdə də, nübüvətdə. Həmişə deyirəm ki, gəl əqəid dərsin ümiyyətlə dərsin informasiya olmasın. Yol olsun. Həqiqətə çatmaq olsun. Hə biz öyrənək ki, imamlar var, təşlihimamət var, təkvilimamət var. İmamətin 5 dənə xüsusiyyəti var. Elm olmalıdır, məsum olmalıdır. Bu budur əqəid əqay elmi bu. Yəni əqəid öyrən yəni informasiyayı Mən deyirəm ki, gəlin informasiya yanında da praktika, yanında da elə o sənin çatdırsa. Ona görə də məsələn bu gün mən görürsüz, bəzi həqiqətlər var. Əlbəttə bunun çox mühüm informasiyadır, sizə deyirəm. Təkcə bir praktiki məsələ də deyil. Allah haqqı çox mühüm məsələdir. Çox mühüm, hətta informasiyadır. Çünki bu informasiyaları siz bilməsəz, biz əhlilbeyti səhvə şərh edir. Mən ancaq Allahdan danış deyirəm. Biz bu aləmi yəni, başa düşməyəcəyidi axı ki qullar əslində. Bakacında və deyirdim, yenə deyirəm. Baxın əzizlər, aləmlərin Allahı görürsüz peyğəmbər orada desəydi ki, bu peyğəmbər də Allah da peyğəmbər bilir də Allah nə deyəcək. O cü peyğəmbərdən soruşdulardı, ya Rasulullah, biz nəyinə yəvəzi olsun sənin bu qədər əziyyətlərin? Peyğəmbər nə deyəcəkdi? Peyğəmbər deyəcəkdi ki, əhlil-beytimə məhəbbət göstər. Peyğəmbər belə deyəsi Peyğəmbər belə deyəndə bu hadisə çevrilir. Olur hədis. Təbii ki, peyğəmbərin hədisi də elə vəz kimi idi. Vəz, yə vəz. Peyğəmbər acəl orada desəydi və təbii ki, onu deməli idi. Peyğəmbər başqa söz demə. Elə bilməyin ki, peyğəmbər qəflətdə idi. Allah dedi ki, mən səni əvəzivə deyərəm nə deyə olana. Belə deyincə peyğəmbər də bilirdi nə demək lazımdır. Amma görürsüz Allah bu daxiləni çəy peyğəmbər qur, Quranın ayəsi olsun. Qur, Quranın ayəsi olsun ki, sabah Hətta belə kiçicik bir e, təfsirə də ehtiyac olmasın ki, e, bu hədis zəifdir. Bu hədisi nəbər nəql edənlər belədir. Ay bu şiyə kitabına, heç bir təhrifə məruz məruz qalmasın. Heç bir təhrifə, təhrifə, heç bir təhrifə məruz qalmasın. Ola-ola da peyğəmbər deyir, biz nə eləyək? Ya Resulullah, Allah özü peyğəmbərdən soruşurlar, Allah müdaxil edib Sof qərbədi. Allah qəlbə qərbəd. Peyğəmbərdən sözlə Allah müdaxil edir. Çeyk, ey, ey mənim nədim, ey mənim Rəsulum, qoy mənim adımlan bu söz deyilsin. Allah haqqı çox yerin məsələdir. Allah deyir, qoy mənim adımlan deyilsin. Burada bilirsiz də nə dedi qul, peyğəmbər deyəndə. Yəni sizə sözün deyir. Deyinlər mənim adımlan deyin. Qul deyilər. İstəmirəm əhli bir etimad, məhəbbətdən başqa bir şey istəmirəm. Əlbəttə bətbə nəvətdən başqa bir şey istəmirəm. Görürsüz, onların məhəbbəti. Görürsüz, Allah biz onları qapısına göndərir. Yaxşı. Çünki bələd dediyim həm o bələdçi insanıdır və bələdçiliyi çatdırır. Özü də bələdçi var ha ki, peyğəmbəri aparacaqdır. O bələdçilər ki, dünyəvi bələdçilər, ancaq nöl tanıyanlar, yəni təşriili, təşrihi hüquqları var. İmamların amma həm təşriili, həm də təkvinini tərəfi var. O bələdçi Sizin neynəcisidir, sizi götürəcək idi. O Azərbaycan dilini də bilir. Oradan biz mədəniyyət eləndə də belə oldu. Bir orada bir başqa ə, millətdən olan bir kəs idi. Özü yəsa misirlidir, amma Azərbaycança bilirdi. Bizim qrupbamız onu qarşıladı. Biz getdik aeroportda düşdüyü, bizim qrupbamız onu qarşıladı. Özü ərəb idi, yəhsən elə misirlilik idi. Bəli, misirlilik idi. O bizi qarşıladı, elə o da götürdü, apardı, hər şeydə o həll elədi. Heç də biz biz bilmədikləri. Qrupbamızı ancaq o idarə elədi. Bax, bu bələdçi lazımlıdır. Bəli, lazımlıdır və zəruridir. Lazımdır. Əgər özün tanışsansa lap yaxşı get. Tanımırsansa sənə bələdçi lazımdır. Amma diqqətli, sizə gedib bir bələdçini siz tanış eləyirlər ki, o bələdçi həm də öyrüyat. Bu dəfə məsələn Biz Cədi peyğəmbərin necə ziyarət elədi? Peyğəmbərin qəbrini ziyarət elədi. Amma təsəvvür elə ki, əlbəttə belə kəslər də var. Allah hamımızı belələrdən qərar versin. Bizə o qədər kömək eləsin ki, belə soruq. Necə? Belə kəslər var ki, peyğəmbərin qəbrinə qəbirin gedəndə bu kaşifədə onun ruhunu da görürlər, mənim özünü də görürlər. Əyyamların ziyarətində həm peyğəmbərin ziyarətində, bilir o qədər belə hadisələr var ki, İmam Hüseyni deyir, gördüm. Odur mən gördüm vaxt, bədə sizə Ramazan qəbəsində. Deyirəm İmam Hüseynə salam gördüm. Zərikdən məndən danışdı. Ya o birisi bir dəfə danışmadı İmam Əli əleyhissalam onu çağırdı Zərihin içinə. Məsəl bu həqiqət. Yəni məsəl mən getdim peyğəmbərin qəbrini ziyarət edib gəldim. Amelə şəxslər var ki, gedib peyğəmbərin özünü ziyarət edib gənəllər. Yaxşı? İndi siz bir bələdçiyə rast gəlmisiniz ki, başqa bələdçilərdən fərqlidir. İrfan əhlidir, övliyadır. Sizi həm yolla tanış eləyəcək. Əlvizənd qoracaq otağa aparacaq, sonra aparacaq Pirambəyin qəbrinə göstərəcəklər. Həm də bu adamın mərifəti var deyə sizə elə bir şiirlər təlqin eləyəcək. Sizə elə bir güc qüdrəti var, elə bir kəraməti var. Sizə elə bir kömək eləyəcək. Və yaxud da sizin onun məhəbbəti sizin ürəyinizə elə düşəcək. Onun məhəbbəti ilə siz elə bir hala, hala düşəcəksiniz ki, Sis peyğəmbərin qəbrinə gedəndə bu dəfə bu bələdçi sizə 2 xeyir vermiş olacaq. Həm yolu yolağan öyrətdi sizə, həm də ki sizə mərifət verdi ki, siz arifən bir həqiqət. Ki hədislərdə bizə deyilir ki, imamsulların ziyarətini arifən bir həqiqət gedin, həm də siz arifən bir həqiqət getdiniz. Ola bilər ki, əçisi e, birində oldu. Bir güllüyə 2 quş oldu. Və belə deyirlər, bir O gördü bu təkcə bələdçi deyil imiş, həm də o elə-belə bələdçi deyil imiş. Bu təkcə mənə yolu göstərmədi. Bu mənə hədəfimi daha əla hiss etməyimi də mənə köməkçi oldu. Mənə e, belə deyək, yardımçı oldu bu işdə. Diqqətli olun. Siz təsəvvür edin ki, belə bir bələdçi olsa, o nə ola? Nurun nuru alən nur. Nur üstündən nur ola belə bir bələdçi olsa. Və yox da bir dənə söyləyim sizə. Bəzən elə pürk rəhbərləri olur ki, özü mənərifət ehlid, deməli övliyadır, amma hal ehlididə. Ürəsən elə gedəndə avtobusda sələ elə 2 cəmi, 3 cəmi nəsə danışar ki, o qədər halın cunuşa gələr. Özün tək gedib peyğəmbər ziyarət eləsən, yəni bu adam danışmada sənə alacaq yolu göstərsə, aparıb peyğəmbəriyə, imamı elə quru -quru ziyarət eləsən, elə quru-quru ziyarət eləsən, ya özün əziyyət seçib nəsə eləyəsən. Amma bu peyğəmbərə gedən yolda, imama gedən yolda elə qəşəng xutbələr elədi. Əlifbaş sözlər danışdı, hədislər oxudu, ya başına gəlmiş hadisələr dərsi, adətən tur rəhbərləri belə eləyir. Başlarına gəlmiş hadisələrdən baş, onda insanın ruhu vəzidə gəlir. Onda insanın ruhiyyəsi dəyişir, atmosferə aurluya düşür. Onda gedirsə peyğəmbər bir başqa cürə ziyarət eləyirsən. Bildiniz, bayaq dediyim lapkanlı idi ki, övlüyə aid apardı, cəh peyğəmbərin ruhunu göstərdi. İndi dediyim heç lap övlüyə deyil, amma biraz hal ehlidə apardı belə Görürsüz burada da yeni iki şey birində birləşib. O cəhətdə də imamlar da beləliblər. İmamlar da beləliblər. Yəni imamların varlığı belədir. Varlığı belədir ki, həm bizə yol göstərəndilər. Onların tanıtdırdığı Allah düzgün Allahdır. Onların dedikləri rituallar düzgündür. Namaz onlar dediyi kimi daha düzgündür. Oruç onlar dediyi kimi daha düzgündür. Məaddun təfsiri onlar dediyi kimi daha düzgündür. Çünki peyğəmbərin balasıdır, həm də Allahın höccətidir. Elmlərində heçsəsində dərts oxumuyuq ki, kəsələr. Elmlərində lədunidir, lədunidir. Bu barədə də dərsləriniz var İmamətdə. Elmlərində lədunidir. Ona görə də bunlar daha yaxşı bilir. Bax burada təşriyi İmam məsələsidir. Yəni bələdçidirlər, amma yolu çox qəşəng bilərlər. Daha düzgün apararlar, daha yaxşı apararlar. Amma bundan əlavə onların təkviini imaməti də var. Yəni yolul səni sevə-sevə -sev apar. Əl Ələhəssəlmə bir dəran möhtəşəm bir hədis var. Əl Ələhəssəlmə bucaq insanlar bizə tərəf gəlsəydi, qoymadılardı təbii ki. Bizə tərəf gəlsəydilər, mən onları yavaş-yavaş arama-aram hədəfə aparacaqdım. Biz yolu bilirdik, insanları necə aparmaq olar biz aram aram aparıb onları çatdıracaqdıq mənzil başına. Haradır mənzil başı? Allah çatmaqda, Allaha çatmaqdır. Fəna fillah, Allaha qovuşmaq. Biz bilirik bunları, biz bunların hamısını necə lazım gələcək. Ola dözə də əhl-i biddət ki, gəliblər, özləri hədəf deyil ki, bir məna, bildiniz, bu türək hədəf deyil. Mütləq hədəf Allaha qovuşmaqdır. Amma sizin indiki, necə ki o məddəniyyə gedən adamın bir dələ ali hədəfi var, peyğəmbərə qovuşacaq. Mütləq hədəfdir bu. Amma ondan sonraçı ikinci hədəfi bələdçini tapmaqdı. Çünki bələdçini tapmasa həqiqi hədəfə çata bilməyəcək. Bələdçini tapmaq lazımdır o sələ fac. İndi indi hədisləri bir dəfə də oxuyum sizə baxın. Məni Əhli Beytin sizə iki əmanət tapşıdıram. Quran və Əhli Beyt. Onlardan qabağa da keçməyin. Bələdçidən qabağa keçsəm, harada edəcəksən? Hararı tanıyırsan sən? Onlardan geri qalmayın. Peyğəmbər hədisini mən diqqətçə deyirəm. Hara onlarda geri qalsan, necə eləyəcəksən? Görürsüz Peyğəmbər müxtəlif təbirlərlə deyir ki, kim hansını tutar-tutar, mənim əhl-i beytim ruhun cəmisi kimidir. Kim ora milsə, nicaət tapacaq. Cəmi tufanda cəhmidi insan amanda qala bilər. Dağın başında Allah gör nə edir bizə buranda. Deyil ki, o hadisəni bizə məğl kitabı deyil ki, Allah təfərruratla danışması da niyə ki? Əgər hər şeyin təfərruratı ilə, tadı ilə, duzu ilə danışsa deyilik, nə uzu billah. Məğl kitabı bədii əsər deyil ki. İlahi, bədii əsər deyil, maraqlı bir şey deyil, niyə Kənanın söhbətində gətirsə? Elə də gör ki, Nuh gəldi, gəmini e, düzəltdi dedirdi. Sonra lap E1 o, burasını da dedi. Deyir ki, oğlu Kənanı da dedi, gəlmin dedi, bilmirəm. Qərb oldu getdik. Niyə burada detallara girsən, ilahi? Niyə detallara gilsə, desə ki, oğlu dedi ki, atacaq, mən batmayacam dedi. Kənan batacaqsa, sel gəlir. Dedi, atacaq, dağı görürsən, o dağa çıxacam. Nüqta da dedi ki, bütün hər şey qalacaq dağın altında. Niyə bu qədər detallarıca deyirsən, ilahi? Niyə Quranın bu qədər deyə? Axı Quran nə kitabıdır? Bu, bu bu qədər kitabdır. Bu bu kitab nə qədər zərurət idi ki, Kənanın hadisəsini çaldın ora. Kənan dedi, Dafla. İndi peyğəmbər, sən nə iş görürsən? Bu qədər ki, o hadisələri danışmusan, hiss elətdirməsən, indi cavab desəcə cəmi Peyğəmbər minbərdə danışırdı da bunları. Peyğəmbər elə necə danışırdınız da? Peyğəmbər də otururdu minbərdə, bir dəfə buğun hadisəsini danışırdı, bir dəfə İbrahimin hadisəsini danışırdı. Peyambar Nuhul hadisəsindən də başlanda insanlara bunu hiss elətdirmişdi. Peyambar dedici Nuhun cəmləsi var yadınızdadır. Bax, Əhləbeytim Nuhun cəmləsi kimidir. Minsiz necə tapacaqsınız? Başqa heç birin yol sizə kömək eləyə bilməyəcək. Başqa bütün yollar batacaq. Kənan batdığı kimi batacaq. Əhləbeytimdən yapsın. Bu başqa cümlə demirlər bunlar. Buna başqa nə demək olar? Kənal batdığı kimi Əhləbeytdən başqası batacaq bələdçidən qabağa getsən də azacaqsan, geridə qalsan da azacaqsan. Deygambar belə onu deyirdi də, sizə iki ağır əmanət qoyuram. Quran və Əhl-i Beytim. Qabala da getməyin, geridə də qalmayın. Hətta bir də nə ulduz ə, hədisi də var. Deyənlar budur ki, mənim Əhl-i Beytim ulduz kimidir. Ulduz bilirsiniz nədir? Mütəxəssislər ulduzla, ulduzla cəhəti təyin eləyirlər. Birsiz bunu indi indi də cəhəti təyin elmə üçün biz bu kompasımız var. Hər şey o qədər tin kimi aydındı ki, indi onun o qədər də biz fərqində olmuruq. Ulduzun fərqində biz olmuruq. Əlbəttə mütəxəssislər yenə də. Amma o vaxtlar hər kəs həs, hər kəs bilirdi, eee, onu bilməli idi. Onun necə e, saat yox idi, e, günün şahislə bilirdilər ki, indi saat necədir, zöhr gəlib, bilmirəm. O vaxtın şəraitləri belə idi. İndi bizə vaxt deyirlər, 12.45-də zöhr namazı gedir. <laughs> Ala asanlaşdırıblar da, amma o vaxt bütün möminlər o həmin oğri halında saatın neçə olduğunu, yəni onlar saatın neçə olduğunu günə baxıb deyirdilər. O vaxtlar cəhəti müəyyən edən nə də ulduzlar, gecə vaxtı ulduzla müəyyənləşdirirdilər. Cəhətə ulduza baxırdılar, deyirdilər ki, indi hals istiqamətli. Bəllərlər üçün məni məhli bəytim ulduz kimidir. Onlara baxmaqla siz həqiqəti tapa bilərsiz. Cihəti tapa bilərsiz. Düyürsüz? Bələdçi. Söhbət bələdçidən gedir. Amma həm də hansı bələdçi? Nurani bələdçi. Ki o bələdçilər hədəfə aparacaqlar. Ona görə də görsünüz bunun özü də hədəfdir. Əgər sən aeroporta gedirsən, Ninhisər gedirsən, düşəcəksən təyyarədən, sənin bir dənə hədəfin var, bələdçini tapmaq. Zəng etmək? Yaxşı. Bələdçini tapmaq. Bu sənin hədəfindir. Yanındakı adam səndən soruşur. Bəs deyirəm mənim hədəfim Peyğəmbərin qəbrinin ziyarətidir. Peyğəmbərin qəbrinin ziyarəti mənim mütləq hədəfimdir, axırıncı hədəfimdir, son hədəfimdir. Bu büdə hədəflər də hədəfdir. Amma bu hədəflər o hədəfə çatdırmaq üçün vasilədir. Ona görə də bizim üçün bələdçi çox mərumdur. Bələdçi çox mərumdur. İndi bu bələdçilər həm də təkcində bir nuraniyyətləri olsa imamlar kimi. Onlar görürsüz necə zəruridir ki, Allah onlara sevgini buyurur. Yəni biz onları sevməyinlər. Yəni biz onların e, belə deyək başlarına dolanmaqla biz hədəfə çata bilərik. Allah hansı bir məkanda deyil axı ki, Əhl-əbeyt bizi mindisin cəmi aparsın, ora çatdır. Daxilə tərəf gəlditməkdir. Allah bayırda deyil, daxilindədir. Ruh tərəfindədir. Ruhumuzla çatacağıq. Ruha çatmaq üçün sənin e, belə deyək, yəni e, Məsələn, qalatların olmalıdır. Məsələn, qala din ol. O qalatları Əhləbeytə diqqət və məhəbbətlə alacaqsa. Onda da diqqətinizə bir söz deyim. Əhləbeyt barəsində İrənmə və imamlar. Əhləbeyt barəsində 2 dərəcə məsələyə diqqət etmək lazımdır. Təkcə onların imamətini qəbul etmək yox, onları sevməkdə. Ona görə də bəzi ailələr onları imamatını qəbul etməyi vacib elir. Əkulla və ət-turu rəsul və ul-ül əmrün mink. Allah peyğəmbərə və özünüzdə olan əmr sahiblərinə itaat edin. Bir dəfə onların təşriyi tərəflərini vacib elir bizə əti, yəni tayət edib bu vacib bir əmr. Bir dəfə də onlara sevgini biz itaat edir. Özə yadınızdadır keçən dəfə Quranın digər yerlərindəki ayələri də oxudum ki, Yəni mara başqa yerdə deyir ki, onlara denən ki, Əhli Beytimi sevsin. Yox, əvvəldir ki, onlara denən ki, mənim əcrim Allah yanıdır. Siz məndən mənə əcir vermək istəyirsiniz? Əvvəllər onlara denən ki, mənim əcrim Allah yanıdır. Çox qərbədi. Allah Allah nə gözəl. Bunu daxil edir. Deyəndən ki, ki, mənim əcrim Allah yanındadır. Bunu deyəndən sonra Allah mütaəddi ki, sonra deyir ki, dinlən ki, Ahl-i Beytimi sevməkdən başqa heç nə istəmirəm. Sonra deyir biridən onların ağlına gələr ki, məsələ peyğəmbərin özünün şəxsisinə aiddir. Çünki qohumlarıdır. İstəyir qohumlarını savunsun da, qohumlarını müdafiə eləsin, əmanamanlıqda saxlasın. O dəqiqə deyir ki, peyğəmbər onlara deyib, "Burda sizin özünüz üçün xeyirdir." Yəni elə bildim burda marağım var. Kölsüz Allah necə dəqiq-dəqiqdir? Yəni bu məsələlə gün kimi aydındır artıq. Quran ayələri, hədis oluram ki, deyilsin ki, bu hədis zəif hədisdir. Hədis deyil ki, Qurandır. Ey Peyğəmbər, dilən ki, əcrim Allah yalandadır. Ondan sonra da deyən ki, sizdən Əhləbeytin məhəbbətini istəyirəm və bu bu əziz də elə sizin özünüz üçün xeyir. Xeyr gün deməisdi ki, vacib eləyirəm sizə əhlibətsərinə. Vacib eləyirəm nə deməkdir? İzahım vermişlikdə. Sə Sev, yani sevənə qədər çalışır. Yəni bu bələdçi sıradan yol göstərən bələdçi deyil. Bunu sevməklə qaladınız olacaq. Bunu sevməklə potensialınız olacaq ki, həqiqi hədəfi tapa biləsən. Yəni əslində ilə bunları sevmək insanı Allahın qapısına çatdırır. Biz sizə bir söz deyirəm, bir tərəf buna diqqətlinin xarışı. Bütün dilçilərimin Yəni Əhləbeyti sevməyi, yəni bələdçiyə, yəni təkvinini, imamətin ciddiyyətini, ontoloji izahını indi sizə deyirəm. Bütün dediklərimin ontoloji izahını deyirəm. Diqqət eləyin, sizə proseduru açıqlayıram. Hədəfə çatmaq prosedurunu açıqlayıram. Çünki o prosedurdə Allah var, Əhləbeyt var, sevgi var və o hədislərin hamısının da burada pəzllər adı qoyacaq suyudur. Bax, bunu məndən götür. Yaxşı, bax bunu, bax bu gecə məndən götürüm. açıqlayıram, izah edirəm. İradəniz olsa mən deyənəcəm sual ver. Bax, hədəf nədir? Allah. Allah necə bir varlıqdır? Allaha çatmaqda düzdür, bəli. Mücərrətdir, bəli, mücərrətdir. Biz Allaha maddi tərəfimizdən çatacağıq, mücərrəd tərəfimizdən çatacağıq, həbinc mücərrəd tərəfimizdən çatacağıq. Çatacağıq, yəni nə? Allaha çatacağıq, yəni Allah bir mücərrəd Mücərrəd bir məkan var ki, Allah bir yerdə bizi gözləyir. Bizim ruhumuz pərvas edib çatacaq. Belə deyəcək, yox. Bu səhv düşüncədir. Məaddə də bundan danışacaq ruh barəsində, amma mən çox danışmışam əxlaq elmində. Bir-biri ilə isə bir də deyirəm. Allah'a çatmaq, ruhumuz qanadlanıb mücərrəd aləmində, ruh aləmində uçub ona çatacağı sözləri cəfəngdir, savatsızlıqdır, elimsizlikdir və s. Onda müəllim, elimsizlikdə oldusan bizə izah elə. Nə deməkdir ki bu? İzah eləyirəm. Allaha çatmaq budur ki, insan mənəvi cəhətdən təkamül edir. Mənəvi cəhətdən təkamül edən insan Allahın həqiqətinə varid olur. Bu belə gedib varid olmaq deyil. Bu gedib məkani, yəni məsafə kimi çatmaq deyil bu bir elə bir şeydir ki, əlbəttə biz onu həqiqətən başa düşmürük. Amma bilirik ki, belə gəlib satmaq deyildi də bu ruhluluğun belə şiri yox da. Bəs deməli nə var burada? Təkamül var, təkamül. Bu ruh təkamül edib Allaha çatır. Yaxşı, ruhun təkamülü nə ilə indi? Cismimin təkamülü bilirəm. Yemək yesəm böyüyürəm, idman eləsəm əzələlərim böyüyür. Ruhun təkamülü nədir? Ruhun təkamülü mənəvi qidalardır ruhun təkamülü və mənəvi qidalar namazdır, orucdur və Allahın vacib elədik əhl-i beytin peyğəmbər və onun ailəsinin məhəbbətini sevməkdir. Deyir bax özün sizə xeyirdir. Mənə nəyə xeyirdir? Əhl-i beytin vilayətini başa düşdüm. Ətullah və ətürrəsul və ulül əmrün qul. Allah, peyğəmbərə, imanlılara, yəni əmir sahibləri itaat elə. Niyə? Çünki onlar bizə desincə namazı belə qıl, orucu belə tut falan da belə eləmə, çünki biz də düzgün ritualları yerinə yetirə vəssalam. Bəs və onda sevgisini niyə bizə vacib eləyir? Sonra da deyir ki, bu sizin özünüz üçün xeyirdir. Deməli, deməli Əhləbeytin məhəbbəti bizim ruhumuzu təkam vur aparır, vəssalam. Ona görə bizə Allah vacib eləyir. Ona görə də Əhləbeytə məhəbbət Əhləbeyt məhəbbəti ki, bizim ruhumuzu təkamül edir və biz həqiqi hədəfə çatırıq. Bunu da görürsüz, Əhləbeyt məhəbbəti, Əhləbeyti tanımaq, Əhləbeytə mərifət, Əhləbeytin dilçülərini etmək özü hədəfin bir hissəsi olur, özdə ayrılmaz bir hissəsi, ayrılmaz bir hissəsi. Və salat va Əhləbeytin məhəbbəti yeganə yoldur. Yaxşı? Bu missiyəcisi deyə bilərsiniz ki, amma namaz da insan ruhunu təkamülə aparır. Bəli. Oruç da ruhu təkamülə aparır. Bəli. Burada kiçiklə nə nəvans var. Bunu da deyim sənə, yaxşı. Yaxşı, çox səni maraqlandırarsa, buğunu da deyim. Namaz və oruç və digər ibadətlər də insan ruhunu təkamülə çatdırır. Burada birinci diqqət edilməli məsələ budur ki, əvvəla düzgün namaz, düzgün oruç. Üncə onların antoloji təsirləri var axı. Allah insana sən namaz qılansan mən səni sevdim demir ki, həqiqi namaz insanı mükəmmələ çatdırır. Yəni bir insan dərs oxuyursa, kitab vərəqlədiyinə görə elm artmır ki, həqiqətən ontoloji olaraq ordan nələr isə oxuyur, zehninə gəlir və o elimli olur. Yoxsa kitab oxumaq elmlilik demək deyil ki, yəni kitab oxuyan insan ona görə elimli olur ki, kitab oxuduğuna görə yox. Kitab oxuyandakı elmi onun beyinə gəlir deyə ilm olur. O da bir insan fikirliyi kitab oxusa, problemli kitab oxusa, o elimli olmayacaq. Düzdür? Ona görə də həqiqi namaz, həqiqi oruc, yəni bizə təsirli olacaq əhlibeyt deməlidik. Yəni təşriyi imamətin zərurəti. Bir, ikinci məsələ budur ki, ikinci məsələ budur ki, ruhun bax diqqətliyin deyəmən zərurili canə yollardan yeganə diqqətinin biri var. Bir dərslə bir söz deyim. Bir var, təkcə bəndəliyi yetmək, yəni namaz qılıb oruç tutmaq. İnsan dünyasını dəyişər, cənnətə gedir. Biri də var ki, ali məqamlara çatmaq. Yaxşı, ali məqamlara çatmaq. Sə dinlədim axı ki, bəzi insanlar var ki, etşiyə olmasa da, xristiyan olsa da, yehudu olsa da, mübtərest olsa da, müstəzəfflər babında biz bu barədə danışacağıq. Müstəzəfflər yəni bilməyib acıq olmuyor. Mən yəni, onlar düzgün ibadət etmirlər, heç bir pütbələsin ibadəti də yoxdur. Onlar da cənnətə gedəcək. Amma cənnət bir var ümumi cənnət, bir var cənnətin ali dərəcələri. O dərəcələr ki, insan orada başqa bir vəziyyətdə olur. Ammalar hədəfəsinə oldu da bizim üçün o, çünki bura hər kəs gedəcək. Cəhənnəmdə yalanlar da bura gələcək. Kafirdən başqa hər kəs, hətta cəhənnəmə düşsə də, axırda gəlib cənnətə çıxılacaq bunu mən sə demişəm də, əxir diqqət eləyin, amma Allaha çatmaq başqadır axı. Sizə bir söz deyim, bir də nə söz deyirəm sizə. Biraz qorxulu olsa da bu sözümə diqqət edin. Bunu deməliyəm ki, Əhl-i Beyt məhəbbətinin zəruri komponent olduğunu, yecana komponent olduğunu sizə anladım. Diqqət eləyin, xahiş edirəm. Bu mövzuda diqqət eləyin. Bax bu sözü sizə deməsəm olmaz. O şüzdə budur ki, biri var Allah'a çatmaq, biri var cənnətə çatmaq. O qədər insanlar var ki, cənnətə çatacaq amma Allah'a çatmayacaq. Həbəriniz olsun. Bax bayaq bunu demək istirdim mən. Bunu mən demirəm aqiqə, çox demirəm. Yaxşı, amma cənnətə çatmaqla Allah'a çatmağın fərqi var. Bizi ibadətlərimiz cənnətə çatdıra bilər. Amma Allah'a çatmağın yolu əklidir. Bax Allah'a çatmaqda əhli bayitin məhəbbəti zəruri komponentdir və salam. Ondu da siz mənə hətta suallar verirsiniz ha şəxsidə. Deyirdis ki, müəllim məsələn deyirəm düzgün əqidədə olmayan bir kəs ki namazı da xarab olmuş olsunsa folar o onda demək ki cəhənnəmə gedəcək deyirdim yox. Cəhənnəmə getməyəcəksə onda cənnətə gedəcək deyirdim. Bəli. Yəni içə mənim, cənnətə gedəcəksə onda da çatdı da hədəfə. Əzizim, gəl hədəfimizi dəqiqləşdirək. Hədəf deyəndə 2 dənə hədəf var da. Allah'a çatmaq, hədəf biri də cənnətə çatmaq. Yəni cəhənnəmdən qurtulmaq, cəhənnəmdən qurt. Siz cəhənnəmdə o qədər insan olacaq. Allah buyurur ki, kafirdən başqa hər kəs yer cəhənnə quran ayəsi belədir. Quran buyurur ki, cəhənnəmdə ancaq kafirlər olacaq çarl fillərdən başqaları cənnətə Allah aparacaq. Ola bilər ki, problemləri olacaq, Allah cəhənnəmdə də yandıracaq. Sonra yenə də cənnətə atacaq. Amma cənnət Allah demək deyir ki, tamda. Yaxşı, demirəm ki, cənnətdə Allah yoxdur. Belə demək istəmirəm, elə mə? Vallah belə demək istəmirəm də, bunu belə demərəm. Amma mənəvi məqamlar başqadır. Ona görə də əzizlər, cənnətə çatmaq üçün deyirdim axı əhli-beyt sevdisinin zərurəti o komponent lazımdı iki istiqamətdə. Biri o Pərvin deyən kimi qısa yola oxşayan bir yoldur. İkincisi isə zərurətdən zərurətdir. Əgər hədəfin Allah'a çatmaqdsa, Əhl-i Beytin məhəbbətindən başqa yol səni Allah'a çatdırmayacaq. Vəssalam. Vəssalam. Tapodun altı bu qədər. Məsələn həqiqət bu qədər. Yəni deyirdim, Quran ayələrini oxudum, hədisləri oxudum. Gördüz ki, necə pazllar oturdu. OK, oturdu. İndi biraz da elimi şəkildə açıqladım ki, əslində altından nə yəti